Salam, hər vaxtınız xeyir, gözəl Hüseyin TV izləyiciləri. Mən Maqsud Mahmud, o həmişə kimisin qarşınızdayım. Əziz izləyicilər, bir 10 gün bundan qabaq olar, mən Qaradağın icra başçısı, səhv eləmirəmsə, bir dənə tapım onun şəklini. Qaradağın icra başçısı Süleyman Mikayılov haqqında, onun haqsızlığı, onun hegemonluğu, onun reketliyi haqqında bir kısa 14 dəqiqəli video sujet çəkib qoydum. Çünki mən bunu indidən yox, mən bunu cavanlıqdan tanıyıram. Hələm heç kim idi, danışacağım indi. Sonra Qaradağ rayonundan mənə zənglər gəldi, bunun tulaları. Motto da kimin haqqında bir dənə çıxıb haqqı düz deyirsən, səhər tulaları zəngəyə gəlib öldürərik, gəlib başı kəsərik, məndən gəlib bir yeri yiyərik. Aç qulağı eşit. Süleyman Mikayılov, sən nəyin ki mənim? Sən mənim balamın və bütün Azərbaycan balalarının bir yerinin başını yiyə bilmərsən. Hamıdan üzr istəyirəm, hamıdan bu sözə görə. Düdü, sən kimi xox gəlirsən? Sən döysən həmin Süleyman Teksun yağı ilə əsil yağını. Azərbaycana sən gətirmişsən. Və bir aralar o vaxtlar Azərbaycanda belə bir, bəlkə də yaşlı nəsil bilər, söz getdi ki, Teksun yağı kişiliyi zəiflədir. O da oradan zəiflədirdi. Yadıma salın. Ofisim var idi. Ay Allah, bu dəqiqə deyəcəm. Ofisim var idi. Saadət Sarayının yanında, orada musiqi məktəbinin altında birinci mərtəbə orada. Bir də Hüseyin Abdullah, bir də sən Hüseyin Abdullahın tulası olmuşsan. Quşqanın, Allah qapısını açsın. Hafiz Məmmədov Hafqa ilə bir yanda gətirmişdin. Teleteatrdan da düşəndə həyətin içində balaca birinci mərtəbədə də özü üçün Adenli Glanko otağı yaratmışdır. Sən. Deməli, həmin o Teksun yağını sə ilk dəfə indi qalxıb bəkkədən alıb. Kim gətirmişdi? O Azərsunun böyüyü var. Yəni, ilk dəfə o yağı hələ o vaxt heç kim ilə Azərsunun böyüyü döyüldü. Adı bir tər yağından çıxır. Ona görə üzr istəməli izləyicilər. O yağı o gətirmişdi. Siz ilk dəfə Teksunla əsil yağını Azərbaycana ilk distributoru siz oldunuz. Cəmaat onun yanında başladı orqanizmin immuniteti zəifləməyə, reklamlar gedəndə siz qabağını bağlamaq istədiniz. Sonra mı? Gözəldir, nədir adı? Yadıma düşdü. Sonra mı başladınız təzdən onu bıraxmağa? Siz indidən yox, siz ermənindən pissiz, şərəfsiz. Siz o vaxtdan Azərbaycan xalqını dizini yerə qoymuşsunuz. Həmin o yağlarla. Nə var, nə var, cüzdə pul gələcək. Yalan deyirəm, Süleyman. Kim olmuşsan sən? Heç kim. Allah Hüseyin Abdullayev quşqanın qapısını açsın. Sən quşqaya görə kişi olmuşsan da. Sən ara, kömrüyü sədri ara. Mən o dəfə dedim, indi də təkrar eləyirəm ki, keçmişi unutma. Yaxşı ki, anası Həz xanım getdi Kəmaləddinə xahiş edir, səni kontrabandan rəisi qoydular. Sonra girdin Kəmaləddinə, getdin oldun yardımlının icra başçısı. Yardımlının icra başçısından sonra gəldim Lənkəranı. Bu bir şeydir yadıma salındı. Azərbaycanda səndən çox kanapilər, nə əşə çəkən yoxdur. Günün 24 saatı kayfdasan. Marka biznesdə bilir bunu. Deyərsən, hardan bilirsən, ay Maksud. Gəy yadıma bir şey salındı. Lənkəranda icra başçısı olanda kabinetdə, pəncərinin qırağında iminlo kola girdin. Bəlkə yalan deyirəm. Deyə bilərsən, Qaradağ rayonunda sən bugünkü günə kimi ayıq olmuşsan işdə. Yalan deyirəmsə, bir dənə komment yazanlar üçün ki, Maqsud Mahmudov yalan deyir. Sən veçni qayıftasan. Sən görəcək, mundar adam sanki doğma qardaşın şillə vurdun ona. Niyə görə? Qardaşın gəldi, da mənim yerimi verdi. Nə sarılsa, mülk bölgüsü vardı. Bunu saytlar da yazdı, bunu bütün qəzetlər də yazdı. Yenə pul verib çıxartdırdın. Yalan danışıram. Kimə xox gəlirsən, dılğır yedə. Yoxsa ağlın gedib, Lökbətən Qaradağ rayonu 28 may küçəsi. Lambarda pulu kimi ötürür?
Kimin faizlerdi? Medine israfıyla uğraşı işlerdir. Ha? Mama Rosa. Sen pulundu da. Yalan değil. Ha? Birden çeşitli ve değer. Ha? 28 May. İcra hakimiyeti giden de yolun kırağında. Bir kere olan var. Medine israfıyla varım. Senin pulundu. Ha? Yoksa bu da mekteblere hem Lənkəranda olan da Ağatda olan İlham Əliyev. Deyəndə ki, məmurlar bizneslə məşğul ola bilməzlər. Hələm sən Qaradağa icra başçısı gəlməmişdin. Qaradağda sən mebel fabriki tikdirdin. Uşaq parta, uşaq stolları. Misir Mərdanovdan əlbir olub. Niyə? Çünki Azərbaycanın bütün məktəblərinə gedən partalar, daskalar, yazı lövhələri, stollar hamısı səndən gedirdi. Onda sən heç kimiydin. Mənə xox gəlirsən. Bir qeyrət çıxdın, mən o dəfədə dedim, indi də deyirəm. Qaradağ cəmatının qabağına Polat Həşimov öləndə çıxdın, yox mən də sizinləm. Səhəri neçə adamı video ilə çəkib polisə apardılar, hə Süleyman? Həmin sən Süleymansan da. Gəl yadıva bir şey salın. Kömrüyün sədriydin. Baxtamojunun. Etibardan, mən yenə deyirəm, etibar Kemaləddinin mavinidir, general litinan. Düzdür, rejə etibar deyirlər, krasavçıq, yaxşı adam olub, çörək verən adam olub. Vabşi Kemaləddin özü də çörək verən olub da. Bizə hər adamın başı içində öl, vəzifədə otursun, çörək versin, cəmatı dolandırsın. Kemaləddinin yiyən əli, yiyən qarnı, yığan gözləri, verən əli var. Var Kemaləddin, pul paylayandı. Bu kim ki desə ki, Kemaləddin Heydarov kim ki qapısına gedib, pul verməyib, mən deyərəm ki, yalan danışma. Şəxsən mən Bakıda olanda gəldim onun yanına, adın deməyəcəm, bir deputat da orada idi. Dedi, 200 min, 300 min pul istəyirsən, dedim, mən pula gəlməmişəm. Şəxsən bu söhbət mənlə olub. Və bütün şov biznisə Kemaləddin Heydarov kim yanına gedib, ən yaxın dostu da Ağaddaş ağayırdı. Yalan deyirəmsə Ağaddaş gəldiyinə də. Kim yanına gedibsə həmişə cibinə aşağısı 2 paska, 20 min pul qoyub. Deyib, ged. Var elə şeydir. Baxma gülən ki, bazı şov biznisin, bunu da deyəsəm, şov biznisin bir çoxları Kemaləddinin pastelindən gedib. O qədər. Axranı mənim ən yaxın kömrüydə işləndə dostumun, qardaşımın qardaşı olub. Mən bilirəm də kimlər gəlirdi bağa. Allah İlqara rəhmət eləsin. Gənclikdə. İlqara nəyə var idi? İlk dəfə Kemaləddin o evi villanı aldı. Sırf 630 minə. Mən söhbət eləyirəm, əzləyicilər. 99-2001-ci il aldı oranı Atbaş İlqardan Eldar Əsənov verdi, baş prokuror. Zabor qonşusuydu, onunla da oranı aldı villanı orada, Milənilər məhəlləsində. Sırf bazdığı üçün. Mən biləm ora hansı artistlər gəlib. Oy biləyin, kimlər gəlməyib ora. Amma pulu verən olur. Süleyman, sən Kemaləddinin tulası olmuşsan. Sən Kemaləddinə qızdaşıyan olmuşsan. Mən Dubai'ye hələ belə demədim. Dubai. Şeyhlər gəlmişdilər. Maşın lazım idi. Bir üç dənə şistot lazım idi. Kimin maşınları idi? Yadvasa, həmin köğulan ama. Həmin köğulanım. Şeyhləri gəzdirməyə. Şistotun üçü də mənimki idi. Hara gedirdilər olar? Ha? Və kimlər o maşınlarda idilər? Həmin köğulanım, ha? Və üstə örtülü bir söz deyəcəm. Əfqanistana reis sür. Həftədə iki dəfə ya bir dəfə.
Şimdi bir tane adam gelir, bir tane adam gelir. Ne demek istediğimi sen başa düştün. Ve hava demem ki Azerbaycan'da günün 24 saati senden çok neşe çeken yoktu. Bugün de, ilin günün bugünü de. Narkomansan. İndiden yoksa çoktan narkomansan. Kayfta kararlığa verirsen. Sen başa düşürem. Bir ara meylün Bakı meri olmalıydı. Arzun üreğinde kaldı. Niye üreğinde kaldı? Adun balaca hallandı çevrilişlerde. Sonra fırladıp çıxdım. İndi eşit Süleyman Mikail'e. Xoxu get, şillə vurduğun qardaşıva gəl. Xoxu get, Röya Ayxana gəl. Xoxu get, Damlaya gəl. Xoxu get, Şəbnəm Xorusluya gəl. Xoxu get, mən bu adları bir səndə niyə çəkirəm? Ayşəlidir, məndən oğludur, bubudur, onlara gəl. Söyle, unutma da Sülük deyirlər sənə. O şeyh gələndə o vaxt Şüsot Bakıda az idi. Mənim maşınlarım idi ya. O vaxt. Və yadva sal dəniz qırağında kimlər gəldi? Niyə gəldi, nə getdi bilmədim də. Bax indi mən çox üzr istəyirəm bu əzizlər hamısından. Götvə başvəxma cındır gedə. Xəbər göndərirsən. Sən Azərbaycan xalqını çöktürənlərdən biri olmuşsan. Sən yaxşı oğlan olsaydın, sənə ortaya kişi eləyib çıxardan Hüseyin Abdullayevdi. Hüseyin Abdullayev arxadan vuranların elə biri sən oldun. Özür mənə tanıttırma. Bəlkə bir dəfə qapısını döymüşsən, acındır. Və üstə örtülü sənlə mənim obşu dostlarım var bugünkü gün. Hüseyin Abdullayevin quşqanın yanında işləyənlər. Hansı gəlib yanına, hansını əl tutmuşsan, hansını arxadan vurmuşsan. Sən, Süleyman Mikailov, bir daha təkrar edirəm. Get, Mədinə İsrafilova, Qaradağa girəndə 28 may küçəsi. Lambarda ayda yarım milyon pul gəlir ha, o faizi. Get onunla məşğul ol. Oldu. Sən həmin Süleymansan ki, mən bunu ikinci kərəmdir deyirəm. 5 il. Yalan deyirəmsə Qaradağda yaşayanlar, Güzdəydə yaşayanlar çıxıb düşünlər. Sən həmin Süleymansan. Mən demirdim bunu ikinci kərəmdir deyirəm. Hər həftənin 5-ci günü. 50 ailəyə 1 kilo ət, 1 kilo düyü, 1 kilo yağ. Hər həftənin 5-ci günü. Mən vermişəm 5 il. Amma bir dəfə də olsun xəbər göndərmişsən üçüncüyünü. Mən vermişəm 5 il. Amma bir dəfə də olsun xəbər göndərmişsən. Haradadır Maksud gəlsin yağma demişəm gəlmirəm. Mən həmin Maksudam ayda həmin ailələrə 100 manat şəhid qazi ailələrinə ətdən əlavə hər ayın 4 həftəsi 4 kilo ət, 4 kilo düyü, 4 kilo yağ, 100 manat pul göndərirdim. 5 il. İndidir görün. Sənin mən onu dedim. Adını deyərəm. Nömrəsini deyərəm. Kim qəbul eləyirdi orada və paylayırdı. Yalan deyirəmsə Qaradağdan izləyicilər durub çıxırsın. Biri indiyana kimi mənim yüzümü görüb. Və yaxud bu manatlar kimi, bu mən nə bilim, artistlər kimi yanından əllərinə sumka alıb çıxıb orada reklam eləyənlər yox. Niyə görə mən bunu dedim? Vur gör neçə kilo ət eləyir. Həftən 50 kilo, ayın 200 kilo, ilin 2 ton 200 kilo, 5 kilo oranda 12 ton. 12 ton ət, 12 ton düyü, 12 ton yağ. Büdcədən pulları götürdüm. Amma mən pulları mən cibimdən verirdim. Deyir, bu əl verəni, bu əl bilməməlidir. Mən ona görə demədim indi bunu.
Heç vaxt da bunu demərəm. Bir çoxları komentdə yazır sən nə edəmsən. Bu bayram günü ayın 25-i mart 2021-ci il. Allah şahid. Qaradağ güzdəy cəmaatı durub düşün ki, həmin alanlar Maqsud Mahmudov yalan deyirsən. Amma mən onu öz cibimdən elədim Allah yolunda. Amma sən büdcədən pulları silirdin. İndi gör. 12 ton ət, 12 ton yağ, 12 ton düyü. Bunun pulunu vuranda nə qədər eləyir Süleyman? Sən əmin Süleymansın. Ged nəşəvi çək. Ged kanaplov əkkinə, cımdır gedə. Mənə xox gəlmə. Sağ olun, əzləyicilər. Thank you.